Prezident İlham Əliyev və xanım Mehriban Əliyeva ərl olduğu kimi bu ildə Novruz bayramını xalqla birlikdə qeyd etdilər. Dünyanın yaranışını tarixən ilk yaz günü ilə bağlayan xalqımız əsrlər boyu Novruz bayramını əziz tutub. Azərbaycanda hər il mart ayında qeyd edilən Novruz baharın gəlişi, təbiətin canlanması, torpağın oyanması ilə bağlıdır. Bu bayram insanlar arasında birlik və mehribanlığın möhkəmləndirilməsi, onların bir-birinə mərhəmət və diqqət göstərməsi kimi sağlam təməllər üzərində qurulub. Hər il olduğu kimi bu ildə Azərbaycanda Novruz bayramı təntənə ilə qeyd olunur. Bu da xalqımızın bayram sevincinə daha bir ovqat qatır. Ulu Dədə Qorqud Novruz bayramı münasibəti ilə xeyir duasını çatdırdı. Prezident İlham Əliyev bayram tonqalını alışdırdı. Dövlət başçısı bayram münasibəti ilə xalqımızı təbrik etdi. Mən sizi və bütün Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Hər bir Azərbaycan ailəsinə səadət, uğurlar arzulayıram. Dövlət başçısı Azərbaycan xalqının öz milli mənəvi dəyərlərinə sadiq olduğunu bildirərək, dövlətimizin bu dəyərlər üzərində qurulduğunu dedi. Azərbaycan xalqı üçün milli dəyərlər həm keçmişimizə olan münasibət və hörmət, eyni zamanda gələcəyə atılan addımdır, deyən Prezident İlham Əliyev bildirdi ki, xalqımız heç vaxt milli mənliyini itirməyib, milli bayramlarımız, ana dilimiz ən çətin anlarda köməyimizə çatıb. Prezident İlham Əliyev Azərbaycanın müstəqillik illərində keçdiyi uğurlu yoldan danışdı. Bildirdi ki, 20 il ərzində nail olduğumuz uğurlar deməyə əsas verir ki, bundan sonra da ölkəmiz inkişaf edəcək. Keçən ilin oktyabrında Azərbaycanın dünyanın ən mötəbər qurumu, BMT-nin Təhlükəsizlik Şurasına üzv seçildiyini xatırladan Prezident İlham Əliyev bunun müstəqilliyimizin ən böyük nailiyyəti olduğunu vurguladı və bildirdi ki, bu, dünya birliyinin Azərbaycana olan etimadını nümayiş etdirdi. Azərbaycan bu qurumda ədaləti müdafiə edəcək deyən Prezident İlham Əliyev Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsindən də danışdı. Beynəlxalq hüquq normaları bərpa edilməlidir. Bizim əzəli torpağımız olan Dağlıq Qarabağ və ətraf bölgələr işğalçılardan azad edilməlidir. Azərbaycanın dünya birliyi tərəfindən tanınan ərazi bütövlüyü bərpa edilməlidir. Azərbaycan ərazisində ikinci qondarma erməni dövlətin yaradılmasına imkan verilməyəcəkdir. Bugün Azərbaycanın dostlarının sayı sürətlə artır deyən Prezident İlham Əliyev vurğuladı ki, Azərbaycan dünya miqyasında öz müstəqil siyasəti ilə seçilən ölkədir və xalqımızın taleyi öz əlindədir. Dövlət başçısı bundan sonra da ölkəmizin müstəqillik yolu ilə uğurla gedəcəyini, bunun üçün bütün imkanların olduğunu söylədi. Ölkədə böyük sosial proqramların icra edildiyini, regionların inkişaf etdiyini, minlərlə yeni iş yerinin yaradıldığını deyən Azərbaycan prezidenti, bu yaxınlarda Sovet dövründən qalan əmanətlərin qaytarılması ilə bağlı imzaladığı fərmanın əhəmiyyətindən danışdı. Bunu ciddi siyasi addım kimi xarakterizə etdi. Seçdiyimiz yol inkişaf yoludur. Bu yol Azərbaycan xalqının rifahını təmin edir deyən dövlət başçısı, paytaxtımızda aparılan abadlıq quruculuq işləri nəticəsində Bakının gözəlləşdiyini diqqətə çatdırdı və bir daha xalqımızın Novruz bayramı münasibəti ilə təbrik etdi. Bu gözəl bayram günlərində hava da bizimlə həmrəydi. Bu qış çox sərt keçmişdir və mən şəxsən xatırlamıram ki, Xəzər dənizi nə vaxtsa donsun. İndi məndən daha da yaşda böyük olanlar xatırlayırlar ki, 53-cü ildə Xəzər dənizi donmuşdur. Yəni, bu fövqəladə bir hal idi. Və biz hamımız səbirsizliklə bu gözəl günəşli günlərini gözləyirdik və bu da çox rəmzi xarakter daşıyır ki, məhz bayram günündə günəş də bizimlə bərabərdir. Mən arzu edirəm ki, bundan sonra bütün dövrlərdə daim Azərbaycan xalqına günəş saçsın, daim bizim yolumuzu günəş işıqlandırsın, çünki bizim yolumuz haqq yoludur, ədalət yoludur, inkişaf yoludur. Bir daha sizi və bütün Azərbaycan xalqını bu gözəl bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Hər bir Azərbaycan vətəndaşına can sağlığı və uğurlar arzulayıram. Sağ olun. Sonra Novruz şənlikləri dəniz kənarı Milli Parkda davam etdirildi. Azərbaycanın müxtəlif bölgələrindən gələn öz fəaliyyət dərnəklərinin, rəqs və mahnı qruplarının çıxışları maraqla qarşılandı. Novruz bayramının əsas qəhrəmanları olan Keçəl və Kosanın çıxışı bayram şənliyinə xüsusi kolorit bəxş etdi. Novruz xalqımızın tarixi yaddaşından süzülüb gələn ənənələri yaşadan, keçmişimizi və gələcəyimizi bir-biri ilə bağlayan bayramdır. Elə bu səbəbdəndir ki, Sovet hakimiyyəti illərində həyata keçirilən siyasət digər milli mənəvi dəyərlərimiz kimi Novruzu da Azərbaycan xalqının şüurundan silə bilmədi.
Hər bir xalqın milli mənəvi dəyərlərinin qorunmasında və inkişafında tarixi şəxsiyyətlərin də üzərinə böyük vəzifələr düşür. Ulu öndər Heydər Əliyevin tariximiz qarşısındakı xidmətləri sırasında Novruzun yenidən xalqımıza qaytarılması kimi ümummilli məsələ də vardır. Çünki məhz Heydər Əliyevin sayəsində ümumi mədəni hərəkatın tərkib hissəsi kimi milli bayramımız olan Novruz ötən əsrin 70-80-ci illərində əvvəlki dövrlərlə müqayisədə kütləvi qeyd olunmağa başladı. Heydər Əliyevin müstəqil Azərbaycanın rəhbərliyi dövründə isə Novruz təntənələri xalqımızın həyatına bir dəfəlik daxil oldu. Bugün Prezident İlham Əliyev də mədəni mənəvi irsimizə xüsusi diqqətlə yanaşır. Novruzun gəlişi ilə bağlı dövlət başçısının hər il xalqa ünvanladığı təbriklər də onun milli mənəvi dəyərlərimizə böyük ehtiramla yanaşdığını göstərir. Bugün Azərbaycanın hər bir yerində abadlıq və quruculuq işlərinin aparılması ölkəmizdə yürüdülən siyasətin mühüm hədəflərindəndir. Ölkədə xalqın rifah halının yaxşılaşdırılması istiqamətində həyata keçirilən sosial yönümlü tədbirlər Azərbaycanın malik olduğu qüdrətin nümayişi baxımından da əlverişli imkanlar açır. Bu dövrdə paytaxtımız da inkişaf edib, regionların sosial-iqtisadi inkişafı istiqamətində mühüm irəliləyişlərə nail olunub. Əldə olunan bu uğurlar Azərbaycanı iqtisadi inkişafına görə dünyanın lider dövlətinə çevirib. Xalqımız özünün milli və tarixi ənənəsinə çevrilən Novruzu həmişə olduğu kimi bu ildə böyük sevinclə qarşılayır. Yazın gəlişi, təbiətin və bütün canlıların oyanışı, gecə ilə gündüzün bərabərləşdiyi bir günlə bağlı olan bu bayram Azərbaycan xalqının milli düşüncəsi və milli ruhunu özündə əks etdirir. Novruz xalqın milli təfəkkür tərzi, onun həyat və məişəti, adət və ənənələrində özündə yaşadan əsl el bayramıdır. Odur ki, xalqımız durduqca Novruz adət ənənələri, onun yaratdığı mədəni sərvətlər də bizimlə olacaq. Çünki Novruz bayramı dərin milli köklərə, zəngin adət ənənələrə malik olmaqla xalqımızın ictimai və mənəvi həyatında əhəmiyyətli hadisədir. Novruz həm də xalqımızın milli həmrəyliyinin rəmzidir. Odur ki, Novruzun timsalında ölkəmizdə malik olduğumuz milli mədəniyyətin nümunələrinin qorunub saxlanılmasının özü belə bir mədəniyyət və bəşər əhəmiyyətli hadisədir. ...2010-cu ildə BMT-nin qərarı ilə martın 20-si Beynəlxalq Novruz günü elan olundu. Bu, böyük bir arealda yaşayan 200 milyondan çox insanın milli mənəvi yaddaşına dünyanın ən mötəbər qurumu səviyyəsində verilən dəyərin təzahürü idi. Qədim tarixə malik Novruz həm də əcdadlarımızın bizə tövbəsi, onlardan qalan mirasdır. Dəniz kənarı Milli Parkda təşkil olunan bayram tədbiri zamanı Prezident İlham Əliyevə 2012-ci ildə Bakıda keçiriləcək 17 yaşlı qadınlar arasında futbol üzrə dünya çempionatı oyunlarına bilet satışı barədə məlumat verildi. Bildirildi ki, bu il sentyabrın 22-sində Tofiq Bəhramov adına stadionda start götürəcək çempionata biletlər aprelin 16-sından onlayn vasitəsilə satışa çıxarılacaq. Çempionatın ilk bileti dövlət başçısına təqdim olundu. Sonra Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva 2020-ci il yay olimpiya oyunlarının Bakıda keçirilməsi ilə bağlı yaradılan dəstək kampaniyası çərçivəsində Beynəlxalq Olimpiya Komitəsinə müraciət formasını imzaladılar. Tarixən milli düşüncə tərzinin və məfkurəsinin formalaşmasında, insanların yüksək əxlaqi dəyər və normalar çərçivəsində yaşamasında böyük rol oynayan Novruz bayramı özündə paklığı, mühüm insani dəyərləri tənəllüm edir. Varlığın yenidən canlanmasını müjdələyən Novruz əsrlər boyu həm də insanlarımızı işıqlı sabaha, xoşbəxt gələcəyə aparıb. Bu bayram insanlar arasında birlik və mehribanlığın möhkəmləndirilməsi, onların bir-birinə mərhəmət və diqqət göstərməsi kimi sağlam təməllər yaradıb. Novruz bayramlarımızın ən əzizidir. Bu bayram çox qədim tarixə malikdir və əcdadlarımızın bizə tövbəsi, onlardan qalmış mirasdır. Qədim zamanlardan bəri bu bayramı ən çox sevən və ən çox uca tutan da elə Azərbaycan xalqıdır.